Heinrich Friedrich von Ditzin 1815-ci ildə ilk dəfə aşkara çıxardığı kitab-ı Dədə Qorqud dastanının 12 boyundan biri Basatın Təpəgözü öldürdüyü boyu kitab-ı Dədə Qorqud Basat Təpəgözü öldürdüyü boyu bəyan edər 25 dildə nəşr edilib və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin təşkilatçılığı və dövlət müşaviri Kamal Abdullayevin baş redaktorluğu ilə nəşr edilən kitabın əsas özəlliyi peşəkar mütəxəssislər tərəfindən 25 xalqın dilində tərcümə olunaraq ayrı-ayrılıqda çap olunmasıdır. Kitaba ətraflı ön söz yazmış Friedrich von Ditz yeni aşkar edilən Oğuz siklopunu Homer'in qədim siklopu olduğu ilə müqayisə edib. 52 bənddən ibarət olan müqayisəli ön sözünü oxuyanda məlum olur ki, Kitab-ı Dədə Qorqud dastanı Homer üçün mənbə rolunu oynayıb və sadəcə birinci dastan elm aləminə ikincidən geç tanıdılıb. Kitab-ı Dədə Qorqud, Basat Təpəgözü öldürdüyü boyu bəyan edər kitabının nəşri Heinrich Friedrich von Ditzə və bütün qorqudşünaslara dərin ehtiram və məhəbbəti əks etdirir. Burada qeyd edir Friedrich von Ditz ki, hələ bu günə qədər Homer dastanları 3 dastan olmasına baxmayaraq bütöv bir kitabı Dədə Qorqudu əhatə edə bilmədi. Yəni bütöv bir kitabı Dədə Qorqud ondan daha əhatəli oldu. Bir xalqın mənəviyyatını, yaşam tərzini, həyatını aşkar şəkildə göstərə bildi.